Göygöldə narkotik alan və satan şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Göygöl rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Akif Vəliyev saxlanılıb. Araşdırmalar zamanı onun rayon ərazisində gözətçi işlədiyi istirahət parklarının birində narkotik vasitə satması məlum olub. Əldə edilən maddi sübutlarla birlikdə Akif Vəliyev istintaqa təhvil verilib. Bundan başqa, rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi ayrı-ayrı tədbirlərlə qanunsuz olaraq narkotik vasitə əldə etməkdə və saxlamaqda şübhəli bilinən Bayram Əkbərov, Baxşəli Müəksədov, Faiq Bağırov, Vüqar Sadıqov, Elşən Xudaverdiyev, Mehman Kərimov, Rövşən Məmmədxanov, Anar Atayevdən heroin, marihuana, metafetamin və digər narkotik vasitə aşkar edilərək götürülüb. Saxlanılan şəxslər maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Araşdırmalar davam etdirilir.